Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində fəaliyyət göstərən 161 qaynar xətt əlaqə mərkəzinə daxil olmuş vətəndaş müraciətləri üzrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə baş idarə tərəfindən aparılmış birgə ilkin araşdırmalarla korrupsiya şəbəkəsi yaradan vəzifəli şəxslərin qanunsuz əməlləri ifşa olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Baş Prokurorluqdan verilən məlumata görə, Dövlət Məşğulluq Xidmətinin Cəlilabad rayon Məşğulluq Mərkəzinin direktor vəzifəsi icra edən Mehdi Abbasov, mərkəzin baş məsləhətçisi Hafiz Allahyarov və qeyriləri ilə əlbir olaraq müxtəlif vədlər verərək işsiz və iş axtaran şəxslərdən ümumilikdə 7400 manat məbləğində rüşvət alıb. Habelə eyni məqsədlə bir nəfər rayon sakinindən 1000 manat rüşvət almağa cəhd ediblər. Fakta görə baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət məcəlləsinin 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və 311.3.2 rüşvət alma təkrar törədildikdə maddələri ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə Mehdi Abbasov və Hafiz Allahyarovun xidməti otaqları və yaşadıqları ünvanlarda məhkəmənin müvafiq qərarları ilə aparılmış axtarış nəticəsində içərisində ayrı-ayrı şəxslərdən pul alınmasını təsdiq edən yazılar olan kitabçalar, iş axtaran vətəndaşların qeydiyyatı kitabı, müxtəlif arayışlar, habelə iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər aşkar edilərək maddi sübut kimi götürülüb. Cinayət işi üzrə toplanmış ilkin sübutlar əsasında Mehdi Abbasov və Hafiz Allahyarov şübhəli şəxs qismində tutulublar. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların tam və hər tərəfli araşdırmaqla təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri, habelə vurulmuş ziyanın ödənilməsinin təmin edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.